Assalamu alaikum, assalamu alaikum, hürmetli vatandaşlar, kadir velet kadirdallarımız, kanalımız muhlisler ve abunəçilər. İtibarlıqda mənə patsos bu koçalarımız var. Ötə sifətli, sifətli kafalar, birliyədə zat taza. Xuda xalasa, sizlə çıraylıq, abzorluq veriş hərəkətlərimiz. Biz mənə bugün Farqana vəlayət 3 köprük tümənin puçuq axışlarında göyləşkən pərdinəkəmiz, hanıdallarlarımız. Oğulları, özümdü, şagirdim, Şahcahan. Qoyamız. Salamu aleyküm, ukan. Yaxşımısınız? Sallamız yaxşımısınız? Üzümüsünüz? Yaxşımısınız? Bu koçalarda endi sekin kürsəsəgə halkımız gəl. Mənə ötə sifətli zor nərsələr əkən. Yəni sizlərgə çıraylıq kürsətə bu. Bu, əli gibrit əngüs şəkil, hə? Şu, indi əli əngüs desəniz, yalan gəl bula diyor, ləkin ətək əngüsdən kəm bəsəkən də. Malı görüyorsun hemen öte tek kız. Boyu kança çıkardı premium'ni. Endi vesiga bular endi buzovlar endi. Yaş buzovlar. Vesi bunca bunca da hiç kire yok. Bular öte var şimdi çotki nerseler egen. Vatandaşlar şu. Bular bir de tepesi de de. Malla bir de bir onda atrafı da. Yani görüyorsun da öte sıfetli yani. Dehşet nerseyken. Sizlerge bana. Angus'a çeçişken. Otası Angus mu inas Angus mu? Xullas uruq nərsəgəndə, uruq vətəndaşlar. Ötə sifət və kafalat verilədi. Bu qoçamız, nərx neç pul bunu? Burada səsin əkki deyimiz. Keliştirib etin. 10 son deyəndə 9 son o satın. Səhsən bir an bir olsun. Oldu yani. 8 milyon deyəm. 8 milyondan keliştirib verin. 8 an verirsin. Vop, mənə 8 milyon nərx qoyuldu bu qoçamızda. Mənə var, şimdi ötə sifəti taza nərsəyikən. Zor, yapıyor. Vatandaşlar 8 milyon narx qoyuldu. Kelish ola vurasılar. Xullas, Angus desəniz Angus məs. Jolli həşəkim ol desəniz həşəkim məs. Mənə maldı qaranlar ötə sifətli məhsulat. Taza tavar. Xullas, ötə tekkiz. Endi növbətdəki bu qoçamız. Bunu siyə mənə ötə çıraylı. Bunu endi şaqı var ekan. Kiçkinə şaqçası var. Bu yam ötə tekkiz. Bu çırçıq parıqda bu ha? Bu çırçıq dəli taza parıqdalardan vatandaşlar. O dəli Dilyarda abzorda yazıbsılar, özünəki deyim, məhdəydi. Nəmə qılıyım, yamallıyım, bu mal eşək desəm, eşək olmasa qürüyəsizlər. Kötü bu qızlıyı desəm, kötüyəm bu qızməz. Yenə nəmə deyiş gərək? Bu mal fəqat alış gərək. Tars-tars, soqqan sənə var, məzəq baxış gərək, şu, bu oldu. Nərx qanca yukən? 72. Bir də atrafı da bunu boyu? Bir metr də atrafı da. Vətəndaşlar, mənə patsos bu qoçağımız. Qürüyəsizlər, Ləqə çıxı, aylıq kürsət edilik mənə. Xullas, məzəq bəqəydik an. Bu qan barmı edirsə, bar deyib kürsətsə kürsət qədə. Nərxin eş bulu qədə? 72 deyimiz. 72 az qədə qədə bar, hə? 7 qvarsak şunu? Bol dənə, 7 qədə bərdik. 7, onun kelişi də hanası bar, yəndə əli. Misal, 7 deyib, 7-dən barsam, ötü verməyim mən deməydi, mənə şüvet bu qaçağımız var əkən. Xullas, bu qoramız qədə. 7 milyon narx qoyuldu. Angus gibridkə 8 qoyuldu. İndi mənə şved bu qoçağımız var. Şved bu qoçağımızdan bunu qora bilən teyinə gənə bu ya, bərdə atrafıda, 1 metr mi ya, bərdə atrafı? Bəbdə, birgə plus minus durək, 1 metrə plus minus. Uzunluq ya, ötə uzun mənə. Şved əkən bu qoçağımız. Axtım şox. Mənə qoruyaqsızlar. Qullas ötə tekiz nərsələr, bədə əli qanqa, sanqa, malı özü yox əkən. Narx qanca əkən bunu? Yəni, 7 deyəmiz, şübərəmiz. Bu yəni, 7 gəyəm, bəra? 7 şübərəmiz. Zor, gəp yəni, nəhlər yaxşı, mən bugün bazarda körgəm mallar, 7 milyonlar, 7 gözüm mal aldım, bunlar da qalma, əstə doğrusu. Mən sizdə buna mallar bağlayın, bilgəndə şeydən abbaya alardım, özüm aqan mal, buna qalma, 7 milyonlar aldım, məyləyəndə, rızq nəsibdə bizi nəsibə uşuyken. Məli, 7 milyon son. Bunu sıxanca, bu indi səl, bundan görə çoxraq qoxşu yaptı mənə üçün, indi sizə qanaqa bilmim mən. Hənə, uyan sifət çəkən var, tekiz nərsə. Hənə, arqaları butun, bədə əli arqası butun. Əli arqası yox, ayağı ingiç gəyə, kötü bu qızma aldı, özü yox əkən vətəndaşa, mənə ayaqlarım var, şimdi çoxdur ki. Qullas, yaxşı, nərxin heç bul bunu. Bərdə atrafı da bunu yan, boyu. Nə 67 kəmi barəkən, vətəndaşlar, zor. Yəndə az həmə qəssizə narx etsə, arqaya qarab tota olursam, az əkəy yığışdıraya kəmirən deyən, həydəb çıxa vormasın deyəb bəndə, yəndə. Məli 6 yərim yabır, bala, qöndür varam anlıq.
Sıkırış ot hop 6 yarım diye orası var. Hı-hı. Mene indi bana hula hulas mene beyde öte çıralı iston bu koçalan şüvetler var eken mene şüvetler. Bunlar kaydın keken bunlar çırçıktan mı ya şu Kırgızistan'dan çıkan mı bunlar? Taşkenski eken bunlar hulas. Platina şu o tağdan çıkan mallar da bunlar. Bugün bazardan bazar şu o şu tağdan özünü kilindiler var aşağılardan dehkanlardan tereyaklıydı. Özünü makinesi var. Şimdi bazarga çıksa bu mallar teşkilliler özünden atmaydı yu. Mükemmelinde o yeylolardan özü klientler var toplop boyadı. Yakıp evkiletti. Allah sükem bunu sıkanca bu. Limuzin yok şeydi kem bu. 72 kem bu. 72 kem bu var ha. İstonumuz mene. Bu şöyle gib nimelerden, Greenfordlardan farkı yok. Mal polvan. Burası da Greenford kokşap. Ok kellemez, yelkesi okmaz. Boynun tege ok boğanda Greenford bulardı. Zor. 72 kemi var bunusu. Mano şüvetimiz kan çeken bu? 40 toy. Dolar. Dolar bu ha. Dolar emekinin narkı kan çeken bunu. O ayık polu anı bu ha. Beni verdi bir kurekçi. Bulardım de çıkıp taş karga çıkıp geçip kürsetkenize başka çöy diye meyli indi. Mano şuhra gönden de bu. Bu dolarımız bu yemeği gelme mi çapalı var mı? Ay canım, inesini yakışayım gene kendi aynasını terk edebiliyorum. Polvan, ayık polvan hoşuydu canım Erkan'la. Vatandaşlar öte süperli. Bu koçağımız beni boynuları hendele göğe atıp diyoruz. Bak bakalım görünme var. Şimdi hakikaten mesela bakıyorduk ama vatandaşlar şaşılayamaz. Vaktimiz çekerilen geldi diyor. Mallarımız çekerildi. Malımızda çigarası yok mu? Beyde mallar çigarelen ya. Var yok mu ne beyde? Bette, ikide, üçte, törtte, beşte, altı, yedide patates bu kaçağımız var. Şaşıl mesela bu bette adam şimdi ki kendi optun ekti kalat da bunu. Öyle uşan için tez tez hareket tıkıp, alakaya çıkıp mallarda alış gerek, bakış gerek. Bunus kança, ahtım şu. Bunga narx qancha etdik bu? Gap bilan bu narx narxni yetmayotganda so'tib beramiz. 7 ta kelishtirib beramiz. Kelishtirib berasa endi 6.5 desak bo'lmaydi. Endi 69, 69.5 deb gapni ko'paytirgandan 7 deymiz, telefon qilishaveradi. Telefon qiladi, kelishaveradi-a? Mana mana shu dollarimiz 7 million narx qo'yilib, kelishib olaverasizlar. Bunisiga ham narx shunaqa. Ha bu kadakken hem şuna kadar yedi. Yedi farkı var da yedi. Hakikaten bu ence kette ya bundan. Lekin köçetke hani ilgisini özeyim yaşırmıyordu. Mesela bunlardan hem azdan bu kette yok. Bunu 8 değil degen yok. Kalalım insan haka. 7 milyon sen kemi var. 7 milyon kemi var. Bunu boyu 1-10 çıkardı. 1-10 indemeyi çıkardı. Yani öte sallah tozan her şeyken hele kalan kasan olmaz bir ama vatandaşlar. Cevali nime şahidan nime çuz. Uşa taraflarına cüç çöttü bu mu? Toleydi ya o yar korkanlarda bu malı 8 yerim alardı. Yardı pazarda şu malı 8 milyon neken o muydu dengel değil mi özüm? Bilemem o. Öte tek neyse. Narkı yolu da hullas. Birinci kol bizim. Birinci kol. Ülkem de özü şu yeyloğlardan adam bağdan tirip çıraylık ve ekliledi. Dehkanda özü de onlardı ülkem. Hullas alakaya çıkarsalar. Hullas sensasiya mana bunu malımız 7 milyon son bu yam 7 milyon bu yam 7 milyon bunusu 6 yarım bunusu 7 milyon bunusu yam 7 milyon bunusu 8 kemi var alaka geç kurasılar vatandaşlar telefon numaramız 90'lık 058 59 77 alaka geç kurası vatandaşlar. Mallar sana çekerelengen, bari yok 7 tane, keç kasalen, şimdi bilmeyim ben, gelente birelmeyim ben, bana malı silerge op boyağımız de. Şimdi ben hardal kese satat da bunu, yani mallar, uşan için. Alakıya çıkasılar, kilesiler, kuresiler, halasılar. İyi kim bilir sen yetiyordun, kanaka, dastavka meselesi, adamlar şu nerede yakızı yaptı da, yetkisi bir işimiz. Özleri ekte mi ya obar bir mi? Vadi bulup dastak kasını kibir mi? Şunu söyle yeten. Vadi bulup neşteden neşte geçe? İlk de o gün geyem vadi bulup nemengen encen Fargana hullas altı aralıştan yetkisi bir uğraş ha? Boldu. Ben vadi bulup optum optum asala Horazm geçeyem yordam kılı uğraş. Hemesini bitti o gün adamı bana Horazm, Kaşkadarya, Toşkin, Hullas
yol kirasiga yarimga yarim kelishaveramiz deyapti. Vodiy bo'ylab o'pti masalan ham ik dona salom xudo xolasa yetkizib beraman deyapti mana. O'qochalar mana buni Angus gibrid Angusni bir ko'rib qo'yek janavarda. Juda boshqacha ekanda bu. Ajoyib narsalar ekan. Gap yo'q-ku. Alloh barakasini bersin mana sifatli bo'qochalarimiz. O'ta tekkiz. Sifati toza, tabiiy toza mahsulot dedi mana. Mana shular tabiiy toza mahsulot. To'g'risida mana. Ashi chotki narsalar. Gap yo'q mana. Angus chang'i. Ashi zo'r narsalar ekan. Vatandoshlar, shoshilamiz. Telefon nomerini qaytarib o'tay yana uka. 90lik. 058. 59-77. Shoshilamiz vatandoshlar. Buzovlarimiz turibdi. Aloqaga chiqasizlar, xudo xolasa dastavkalarini qilib beradi ukamiz.